Amerika Birleşmiş Ştatları Milli Aeronavtika və Kosmik Fəzanın Tədqiqatı İdarəsi Marsda yerləşən Perseverance adlı qurğunun köməyi ilə bu planetin səthindən karbon qazından oksigeni ayırmağa nail olub. Bu qurğu 5 gram oksigen istehsal edib. Bu qədər oksigen astronavtın Marsda təqribən 10 dəqiqə nəfəs ala bilməsi üçün kifayətdir. NASA'da belə hesab edirlər ki, gələcəkdə Marsa uçan insanlar özləri ilə çoxlu oksigen yox, yeni qurğunun böyüdülmüş versiyasını götürəcəklər. Oksigen raketin kimyəvi tərkibinin ayrılması hissəsidir. Məlum olduğu kimi, Mars atmosferində karbon qazı 96%, oksigen isə cəmi 0,13% təşkil edir. Müqayisə üçün qeyd edək ki, yer atmosferində oksigenin miqdarı 21%-dir.